Prezident İlham Əliyev İsrail dövlətinin prezidenti İsaq Herzog'a təbrik məktubu ünvanlayıb. Məktubda deyilir: "Hörmətli cənab prezident, İsrail dövlətinin müstəqilliyinin 75-ci il dönümü münasibəti ilə sizi və sizin simanızda bütün xalqınızı öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik etməkdən və ən xoş arzularımı çatdırmaqdan məmnunluq duyuram. Azərbaycanın İsraildə ticarət və turizm nümayəndəliklərinin açılmasının, bu il isə səfirliyinin fəaliyyətə başlamasının dövlətlərarası münasibətlərimizin daha da inkişafına vüsət verəcəyinə əminəm. İnanıram ki, xalqlarımızın və ölkələrimizin mənafelərinə uyğun olaraq, Azərbaycan-İsrail dostluğu və əməkdaşlığının bütün potensialından daha dolğun istifadə etmək üçün qarşılıqlı səylərimizi bundan sonra da uğurla davam etdirəcəyik. Tezliklə Bakıda görüşmək ümidi ilə sizə möhkəm can sağlığı, xoşbəxtlik, işlərinizə müvəffəqiyyətlər, dost İsrail xalqına daim əmin-amanlıq və firavanlıq arzulayıram." Prezident İlham Əliyev Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsində dəyişiklik edilməsi haqqında qanunu imzalayıb. Sənədə əsasən ölkədə jurnalistlərin fəaliyyətinə qanunsuz müdaxilə edənlər 600 manata dək cərimələnəcək. Yeni sənədlə jurnalistlərin peşəkar fəaliyyətinə qanunsuz müdaxilə edilməsinə görə 300 manatdan 600 manata dək məbləğdə cərimə nəzərdə tutulur. Aprelin 25-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Bolqarıstan Respublikasına işgüzar səfər edib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Sofiya şəhərinin havalimanında Azərbaycan Prezidentinin şərəfinə fəxr qarol dəstəsi düzülüb. Prezident İlham Əliyev Bolqarıstanın baş nazirinin İqtisadi Siyasət üzrə müavini, Nəqliyyat və Kommunikasiya naziri, Prezidentin Xarici Əlaqələr üzrə katibi və digər rəsmi şəxslər qarşılayıblar. Öz növbəsində Azərbaycan Respublikasının Prezident İlham Əliyev və Bolqarıstan Respublikasının Prezidenti Rumin Radev imzalanma mərasimində və SOKAR-ın Bolqarıstan Respublikasındakı ofisinin açılış mərasimində iştirak ediblər.